Yox, yox. Yəni sən təsəvvür eləyəndə də yenə təsəvvür eləyə bilməyəcəksən. Yox, birdən deyirsən, kürsü, Məsələn, hətta mən göstərəm, kürsü, buna kürsü deyilir. Biz bilən. Biz bilirik kürsü nədir. Amma Allahın kürsüsü biz bilmirik axı. Allahın kürsüsü biz bilmirik. Biz sadəcə nə edirik? İspat edirik. Nə gəlib? Kürsü gəlib, gəlib. Ərş gəlib, gəlib. Kürsü hətta ayətəl kürsüdədir. Ayətəl kürsü. O ayəyə hətta kürsü, nə üçün ayətəl kürsü veriblər? Yox, orada çox şeydən danışılır. Sadəcə kürsü sözü keçir orada. Deyiblər, götürüblər, deyiblər, ayətəl kürsü. Ayətəl kürsü də. Vəsiyə kursiyyuhus səməvati vəl-ard. Yerləri, gölləri, bütün hamısının kürsü ayətələdir. O ayəyə götürüblər, kürsü sözünü deyiblər, bu ayə ayətəl kürsüdür. Bəzi ayələrin adları var. Necə ki, surələrin. Aydındır. Səfər nə zamandan başlayır? İnsan evdən çıxandan yoxsa milyondan sonra? Və ya o səfər duası var ya, o səfərə çıxılmazdan əvvəl oxunmalı, çıxılandan sonra? Yox, səfərə çıxanda. Elə ki, səfərə başlayırsan, səfər duasını oxu. Amma haçan başlayır? Şəhərdən, kəndindən, rayondan çıxanda, axırıncı evdən. Artıq səfərdəsən. Məsələn, Bakıdan çıxdın, səfərdəsən. Gəldin, məsələn, tutaq ki, məsələn, Ceyranbatana, Sumqayıta gedirsən də, səfər namazı qıla bilərsən burada artıq. Niyyət şərtdir, səfər niyyəti şərt. Demirsən ki, niyyət demək deyil ki, bilməkdir. Bilirsən ki, müsafirdir. Bilirsən ki, 2 rükət qılacaqsan. 2 rükət qılacaqsan. Aydındır ki, müsafirsən. Yəni, namaz qılan özü bilir. Niyyət nədir? Bilmək. Artıq bildin ki, səfərdəsən. Niyyət var da. Evdən çıxanda niyyət eləmişsən. Yox, evdən olsa çıxanda niyyət necə? Bilmirsən ki, mən evdən çıxıram səfərə. Bilirsən axı səfərə çıxırsan. Niyyət odur. Niyyət bilməkdir. Lazım deyil, bidət əhli necə verir avamlar? Mən zöhr namazı qılan, 4 rükət, qibləyə dönmüş halda, imamla, Allah rızası üçün, yenə oxuyurlar nəsə. Az qal, ayın tarixini desin, hətta küçəni hansı küçədə qılır. İmamın da adın. Bəs geri orada namaz vaxtını tutuyorsunuz, orada 4 rükət qılır, siz müsafirsiniz. Ona 4-ə qoşursunuz, yoxsa siz zaten 2 səfər edərsiniz? Yəni sən səfərdəsən, getdin meçdə. İmam 4 qılar, aydındır, muhimdir. Sən də imama tabisən axı. 4 qılacaqsan. Hətta birdən gəldin 4 rükət olar qılırlar, 2 rükəti qılıblar, gəldin təşəhhüddə qalxdı, sən qoşuldun. Sənin üçün əla da, sənin üçün 2 olacaq. Hələ sən 2 qılmasan, bunlar da cəmaatla 2 qılır. Yox, salam verəndən sonra qalxıb 2 də qılacaqsan. Çünki imam müsafir deyildi, muqim idi. Aydındır. Bəzən görürsən, bu Səudiyyədə, aeroportlarda, uçaqlarda, onlar səfər anlaşı yoxdur. 4 qılırlar elə. İmam keçirsən görürsən ki, namaz qılır, cəmaat namazı. Sən qoşulmuşsan 3-dən, salam verəcək çıxdılar, sən nə bilirsən, onlar 4 qılıb 2 qılıb. O necə demək? Əslən, sən ümumən götür. Ümumən orada səfər qılınır. Hava limanlarında yoxdur. Hava limanlarında orada ümumən müsafirlər olur. Sən əslə get. Əsl nədir müsafirlər? Qutar, bilməsin. Əssalam. Bu araşdırma necə araşdırır? Öz namazı içindəsən. Əslə get. Qalxıb təzən 2 rükət qılırsan. Yox, muqim deyil axı. Hava limanındadır. Orada da əsas namazda, görürsən, zöhrdə başlayır, zöhr namazı əsrəcən davam edir. Onlar çıxır, bunlar gəlir. Onlar çıxır, bunlar gəlir. Təyyarələr də, cəmaat da gəlir, uçur, gedir. Həm də keçid yeridir də. Ola bilər, əsrdə də məğribəcən davam edesin, zöhr. Böyük hava limanlarında elədir. Minlərlə insandır. Gedib gəldiyimiz yer, iş yeri. Sadəcə getdiydik ki, burada iş yoxdur. 40 kilometr otaq getdik.
20 km. Orada o gün səfər Yox, səfər üçün heç olmasa bir 70 olsun da. Heç olmasa 70 olsun. Bəzi məktəblər kilometr qoyurlar hətta. Evdən olur, o məsafə olur. Sadəcə mənim gündəlik gedib gəldiyim işdir. Burada deyirlər, burada işləmə 20 km təxtə. Mən həmin gün səfər qılım yoxsa yox. Yoxsa 20 kilometr səfər deyil axı. Yox, ümumiyyətlə evdən çıxıb işə getməyə bir 60 km var. Yox, o heç. O şəhərin içində olub. Ola bilər şəhər böyükdür. Bir tərəfindən, o birisi tərəfindən 60 kilometr olsun. Ola bilər şəhər böyükdür. Sən yəni şəhərdən çıxırsan, Mən Sumqayıtdan çıxıram, deyirəm, Qobustanda işləyirəm. harda? Qobustanda. Çıxmısan, səfərdir. Gündəlik işə gedib gəldim. Olsun, 60 kilometr biraz müəmmalıdır, sual şahısı var. Çünki alimlər nə deyirlər? 70-80 olsun. Biraz müəmmalıdır. Bilirsən, o barədə, qardaşlar, nə üçün belə deyirəm? O barədə dəlil yoxdur. Dəqiq ki, belə. Ona görə alimlər ictihad edib. O da ki, 60 gedirəm, sonra deyirlər ki, 20 doyur. Onda hə, səfər qıl, hə. Səfər qıl onda. Ya. Ola bilər, fiqhdə ola bilər. Fiqhdə alimlər ictihad ediblər. Dəlil olmadığına görə. Neçə kilometrdir? Ha, səfərdir. İnşallah səfərdir. Bilməyən bilməyəndə hansı istiqamətdə olur? Qibləni bilməyəndə orada hallar var da. Məsələn, soruşqinə. İndi bizdə cahillər də çoxsu bilir qiblə hardadır. Hə, və ya indi əlhamdülillah telefonda bax ki, nə. Və ya heç nə bilmədi, təxmini. Təxmini baxan gün o tərəfdən çıxırsa, hə, qiblə belədir, qutardı. Kəbirdə mehri vəli təyin edir, yoxsa qızın ömrü? Qız. O mehri təyin vəlidir ki, məsələn, qız buna təyin edir. Həmin moment verilməlidir, yoxsa müddət? O qıza aiddir. İstəsə indi həmən dəqiqə verməlisən. Hə. Yəni o müddət verə bilər, məsələn ki, bir ay sonra istəyir. Hə, o qızla danışmaq lazımdır. Onundur. Nur surəsi 11-ci ayə haqqında soruşurlar ki, o Ayşə anamıza görə İfk hadisəsi. Nur Hə. surəsi 11-ci ayə. Nəinki 11. Orada təxminən nə qədər ayə var Nur surəsində? Neçə ayədir? 24-əcən deyəsən. 25-əcən, hə. Orada hamısı Ayşə radiyallahu anh təmiz olmağına görə ayələrdir. Hə, ona görə nazil olub. Bir də ki, niqabla Quran iki qadın barədə deyib ki, şahid deyilib ki, təmizdir. Məryəm, bir də Ayşə. bir də niqabla hicabı fərqini soruşurlar. Bilirsiniz, indiki dildə, indiki zamanın hə, hicab ayrıdır, niqab ayrı. Amma o vaxt ki, yanaşmaqla yanaşsaq, hələ hicab niqabdır. Çünki hicab ayəsi nazil olanda qadınlar üzlərini bağladılar. Hətta İfk hadisəsində Ayşə radiyallahu anh deyir ki, sahabələrdən deyir, biri gördü məni, üzümü, hicabdan qabaq məni görmüşdü, tanıdı. Üzümü örtdüm deyir. Hə, deməli, örtürdülər üzlərini. Allah razı olsun. Ayşə anamız haqqında o iftiradan sonra o ayə nazil olundu. Ha. O haqda bir balaca məlumat verərdiniz, zəhmət olmasa. Səfərdə idilər, halqası var idi, itdi halqa. Halqa itdi, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələr dedi ki, axtarın. Hə, axtaranda da özü də uzağı getmişdi. Hə, uzağı getmişdi, karvan durmuşdu artıq. Bilirsən, o da o qadınların dəvənin üstündə bir bağlı bir yer var idi. Orada otururdular. Elə bildilər ki, içəridədir Ayşə radiyallahu anh. Karvan tərpəndi, gördülər ki, yoxdur. Hə, sonra axtardılar. Sonra şübhələr başladılar deməyə. Münafiqlər istifadə elədi belə haldan. Münafiqlər istifadə elədi. Hətta ayələr gec nazil oldu biraz. Təxminən bir ay. Hətta Rasul sallallahu aleyhi ve sellem biraz keyfi yox idi. Sonra ayələr nazil olundan sonra elhamdülillah. Hətta bəzi sahabələr görürsən, dedilər o sözü. Bəzi sahabələr. Sonra artıq ayələr nazil olundan sonra ancaq münafiq deyər.
Yəni ondan sonra Kafir deyər ona. o fikirdə olanların hamısı o fikirdən döndülər də ayələ razı oldular. Əlbəttə sahabələr hə, müsəlmanlar hə. Münafiqlər də böhtanları alınmadı. İndi hal-hazırda yenə də böhtan atanlar var. Kim Ayşə radiyallahu anhə barədə hələ deyirsə, onun zındıqdır, kafirdir o. Kafirdir. Ən aşağı insandır. Peyğəmbər sallallahu əleyhi Peyğəmbər sallallahu əleyhi və səlləm zövcəsidir. Hələ danışırlar Peyğəmbərin yoldaşında. Möminlərin anasıdır. Şək yoxdur ki, onun anası Bu deyil. arada gəlib, bəs Hafsa haqqında ümumiyyətlə deyirlər bəs. Ömərin qızı olduğunu görə. Ümumiyyətlə, onlar nəinki Hafsa, nəinki Ayşə, onlar ümumiyyətlə Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrini heç birini istəmirlər. Ha, bir dənə Xədicə deyir Fatiməyə görə, o da qeyd olunmur hələ belə. Hə. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dostlarını da istəmirlər heç birini. Onlar deyirlər əslən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat edəndən sonra onlar hamısı kafir oldu. Sadəcə ixtilaf ediblər, neçə nəfər qaldı müsəlman? 4-dən 7-yəcən deyirlər. Miqdad, Əbu Zər, aydındır ki, Salman Fərisi, aydındır. Bir də Əli. Şeyx Ammar, hə, Ammar da Yasir, İbn Yasir. 7-yə onacan. Rəsulullah sallallahu əleyhi və səlləmin zövcələrində əhl-i beytdən sayırlar. Hə, onlar Əhl-i Beytdən saymır onları. Onlar nəinki Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrini. Hətta Əli ilə Fatimədən olan Ümmü Kulsumi, Zeynəbi saymırlar Əhl-i Beytdən. Onlar deyirlər ki, Əhl-i Beyt qadınlar daxil deyil. Bəs deyirik, yaxşı Fatimə, deyir, yox, Fatimə xüsusidir. Əbanı gətirirlər, əbanı. Əba altına salanda. O ayə nazil olmuşdu qadınlar üçün. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm çağırdı onları, o fəzilətə onları da istədi. Və əbanı altından keçirəndən sonra oxudu o ayəni. Yəni, onlar Əhl-i Beyti o fəzilətə, ayədəki fəzilətə dua ilə daxil oldular. Amma Peyğəmbərin zövcələri ayə ilə, Allahın kəlamı ilə. Onlar da nə deyirlər? Deyirlər, əbanın altında olan da Əhl-i Beyt. Zövcələr Əhl-i Beyt deyil. Hə. Onda hələtsə Əhl-i Beyt 5-dir. Onda ne üçün deyirsə 12-dir? 7-si olmuyor bax əbanın altında. Aydındır. Özlərinin sözləri öz sözlərinə ziddir. Siz onlara ziddiyyatdır da. Kim sünnədən ümumiyyətlə çıxır, hətta mənhəcdən çıxan ziddiyyata düşür. Bax mumiyalara. Ziddiyyatdadırlar. Həddadilərə və s. Kim sünnədən, Quran sünnədən, mənhəcdən çıxsa ziddiyyata düşəcək. Mən də sualım səfərdən bağlı. Mən Sumqayıtda yaşayıram. Amma Bakı yurtda rayonda 5 kilometrə yaxın. Ona gedəndə mən bəzi fikirlər var da, deyir ki, tam olmazsan sənin evliliyində orada yoxdur, bəziləri deyir ki. Yox, sən daima harda yaşayırsan? Mən daim Sumqayıtda yaşayıram. Qutardı. Hərdən gedirəm 10 gün, 15 gün. Yox, misafirsən. Hə. O düz söhbəti ki, Ayşə anamız atasının evinə gedəndə Həzrət Əli Peyğəmbər sallallahu əleyhi və səlləm ki, fikir eləməyə evlənə bilərsən başqasından da. Hə, onda incimişdi ondan. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm yaxşı deyildi halı. Əli radiyallahu anh demişdi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qadındır da, boşayarsan başqasını alarsan. Ona görə şey eləmə. Ayşənin xoşuna gəlməmişdi bu. Hə, qadın kimi. Hə, incimişdi Əlidən. Lakin keçdi sonra. Keçdi. Çünki Ayşə radiyallahu anh yanına gələndə Əliyi göndərirdi. Deyirdi ondan soruşun. Əgər arası nəsə olsaydı, deyərdi Əlidən soruşma. Yəni bilirsiniz, qardaşlar, sahabələr insan idilər. Onlar yəni göydən düşməyiblər, insan idilər. Səhv eləyirdilər. Qadınları qadın olan o səhvlər ola bilsin var idi, qısqanclıq və s. Kişilərdə də həmçinin. O söhbətlər ailədə, onların da ailələrində olurdu. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm ailəsində. Yəni qeyri-adi nəsə belə baxışdan baxmıyor. Yəni insan idilər. Aydındır? Yox. Ondan abişində yox, ondan inciyən yox, sadəcə
O müharibə söhbəti başqa idi. O Osmanlı qatilləri idi. Osmanlı qatilləri idi. Hətta o döyüşdə Əli Ayşəni qorudu. Əli Ayşəni çıxartdı qoşunun ortasından. Mühafizə verdi ki, Mədinəyə, hara qayıtmaq istəyir Mədinəyə. Müharibəyə qaytardı. Bunu görsədir ki, münasibəti. Əli onda onu xilas elədi. Allahın izni ilə. Yəni, hətta belə fərz eləyək ki, inciliyi var idi. Yenə insan idilər. Yəni, bu inciliyi ona xələl gətirməz, bunun da ona. Necə ki, məsələn, deyirlər, Fatimə inci idi Əbu Bakırdan. Olsun. Nəyə görə inci idi? Baxaq, nə səbəbə görə? Əbu Bakır Peyğəmbəri sevmədiyinə görə. Yox, sadəcə Əbu Bakır Peyğəmbərin əlinə tabi olmuşdu. Miras söhbətində. Buna görə sevməsə də, Fatimə sevməsə. Deyirlər, bəs Peyğəmbər sallallahu deyir ki, bəs səni sevməyəm, mənə sevməyib. Deyirik, hə, o hədis var. O hədisi Əliyə görə demişdi. Əbu Cəhlin qızını almaq istəyirdi. Əli də evlənmək istəyirdi, radiyallahu anh. Evlənmək istəyirdi Fatimə. Fatimə radiyallahu anh qoymadı. Ona görə vəfat edəndən sonra neçə dənə qadınla evləndi. İstəyirdi. Əbu Cəhlin qızı Peyğəmbər sallallahu aleyhi ve sellemə Ayşə radiyallahu anh Fatimə radiyallahu anh xəbər çatdırdı. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Fatiməni istəndirək, Fatiməyə qəzəbləndirək, məni qəzəbləndirək. O hədisin səbəbi, hədislərin də səbəbləri var. Necə ki, ayələrin nazil olması səbəbləri var, hədislərin də deyilməyin çoxsunun səbəbi var. Səbəb nədir? Səbəb Ali radiyallahu anh. Ömər bin Xattabın qaynatası. İncitmişdi onu. Olurdu, insan idi. Onlar insan idi. Peyğəmbər sallallahu aleyhi ve sellem ailəsində olurdu söz söhbət. Ömərin ailəsində olurdu söz söhbət. Əlinin olurdu. Hərdən incirdi, Əli gəlib yatırdı məsciddə yazıq. Hətta bir də gəldi Peyğəmbər sallallahu aleyhi ve sellem uzanıb. Dedi ki, qalx ki, ey Əbu Turab. Çünki üzü batmış torpağa. Məscid torpağı idi onda hamısı. Yatmışdı orada. Biri deyər ki, evindən iş yapmır. Hələ yanaşmırıq biz. Yəni, o şeydən çıxartmırıq. Sadəcə demək istəyirəm ki, onlar insan idilər, məsum deyildilər. Hətta Peyğəmbərlər görsən, baxmıraq, məsum idilər, lakin ali həyatlarında olurdu söz söhbət. Və din göstərib necə məsələni həll eləmək. Aydındır yanaşlar. Allah və Rasulü bizə bildirir. Belədir, bəs biz belə yanaşırıq. Deməli, ikinci aləni quranda, birinci alənin mütləq xəbəri olmalıdır, ya necə bu haqda da biraz zəhmət olmasa məlumat. Bilirsiniz, qardaşlar, ikinci alə qurmaq asan iş deyil. Eləyirsənsə bildir. Yoxsa artist eləyəcəksən, sonra biləcək, sonra dözə bilməyəcəksən, sənin qarşı başlayacaq. Ola bilsin, valideynlər də sənə qarşı olsun. Ola deyəcək, bizdə adət deyil belə, sən neynəmsən, başlayacaqlar başqa şeylər danışmağa. Ya kommunist rejimində böyüyən adamlardır, başlayacaq qəribə şeylər danışmağa. Belə problemlərə düşüb qardaşların çoxusu. Sonra boşanıblar. Boşananda görürsən, o qadın da zərər deyir. Hətta birinci yoldaşı artıq görürsən ki, qəlbi sınır. Söz-söhbətlər olur. Hətta özü gələnəcən, ailədə vəziyyət düzənlənəcən vaxt lazım olur. Yəni, bu məsələ ağır məsələlərdir. Yəni, buna yüngül yanaşmayın. Bəli, var. Bəli, evlənmək olar. Bəli. Lakin, əgər bacaracaqsənsə, əgər bilsinlər, qoy bilsinlər, al yenə və salam. Düzdür, heç bir qadın istəməyəcək. Amma bax, müəyyən səbəblər varsa ciddi olsun. Amma belə məsələn, heç nə yoxdur. Mən məsələn evlənirəm. Özdə bacarmayacaqsənsə heç nə. Nə qədər adam bacarmayıb. Ona görə məsləhət deyil, bu ciddi məsələdir. Yəni, ciddi yanaşma lazımdır. Aydındır, sən hələ birinə bax, böyük şeydir. Allah nə deyir? 2, 3, 4, bacarmasan biri. Nə geysən, qoy geçsin yaxşı yol deyinə. Yox, heç də. Birinci namazı başlayanda bitişdir.
tez çəkir oynayır. Bax, deyir ki, yandı, Vahabi gəldi, yandı. Avam da, avam, elə bir ki, Vahabidir. Hansı ki, hədis deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm avamdır. Çoxsu bilmir nə danışır. Çoxsu bilmir. Hə, dərhal Vahabi. Rafsilərin kanallarına fikir ver. Başlayırlar Vahabidən, məsələn, 1 saatlıq verilişdir, Vahabi. Sözü işlətdik 1 dəqiqə. Sonra başlayır sünniləri vurmağa. Vahabi bəhanədir. Aydındır? Onların danışığına fikir versən, başlayır Vahabidən, sonra keçir sünnilərin hamısına. İndi avamlar başa düşmür. Başa düşənlər də görür ki, artist deyilirlər də. Aydındır qardaşlar. Bəsdir bu qədər, bəsdir.